deyilir. Diqqətlə baxsaq, variantlarımızda dağlıq ərazilərdə səthi hamar yaylalar C variantı sualımızın doğru cavabıdır. Növbəti sət axınlarının istiqamətini müəyyən edin. E, diqqətlə verilən e, deməli plana baxsaq, baxsaq görərik ki, e, şimal yuxarı hissəni qeyd olunub və bir xəttirlər daxilə doğru çəkildiyi üçün sət axınları da daxilə doğrudur və diqqətlə baxsaq bir xəttirlər şimal-şərqdən ə üzr istəyirəm şimal-qərbdən cənub-şərqə doğrudur. Şimal-qərbdən cənub-şərqə doğru cavab D variantıdır. 13-cü sual. Hors və qrabellər də yarana bilər. Hors və qrabellər bilirsiniz ki, yer səthinin şaquleh qalxıb enmələridir və burada əsasən nələr meydana gələ bilər? Şalalələr meydana gələ bilər. Sualımızın doğru cavabı D variantı olacaqdır. Növbəti 14-cü sualımıza baxsaq, verilən ərazinin bit görütünün kasıb olması hansı amil ilə əlaqəlidir? Əsasən okeanlardan uzaqlıq və hər tərəfdən hündür dağlarla əhatə olunması ə, regionda olan əsas, yəni hava axınlarının içəriyə, mərkəzə doğru hərəkət etməsini qarşısını aldığı üçün burada əsas amil olaraq reliyev amilini qeyd etmək olar. Növbəti 15-ci sual. Əhaqqar Tibesti Darfur massivləri üçün səciyyəvi cəhətləri müəyyən edin. Reliefin əmələ gəlməsində endogen proseslər fəal iştirak edir. Xeyr, xeyr, ekzogen proseslər şahid dağlar geniş yayılmışdır. Doğru. Ekzarasiyanın nəticəsində yaranan relief formaları üstünlük təşkil edir. Ekzarasiya buzlaq olduğu üçün ola bilməz. Hündürlükləri 2000-3000 metr arasında doğrudur. Qeyd etmək olar. Əhalinin məskunlaşması zəyifdir. Bəli, bunu da qeyd eləyə bilərik. Qədim dövlətlərin Qərbi və Şərqi Afrikanı birləşdirən yollar bu ərazidən keçmişdir. Bunu qeyd eləyə bilməyəcək. 2 4 5 A variantı sualımızın doğru cavabı olacaq. Növbəti 16-cı sualımıza keçid alırıq. Sxemdə 1 2 3 rəqəmlərinə uyğun fikirləri seçin deyə soruşur. Birinci vəziyyətdə baxırıq, günəş ekvatorda zenitdədir. Və ikinci vəziyyətdə günəş şimal tropiki üzərində, üçüncü vəziyyətdə isə Cənub tropik üzərində zeniddədir. Bu sualın doğru cavabı olaraq B variantına baxsaq, birinci vəziyyətdə günəş şimal və cənub yarımkürələrini eyni dərəcədə işıqlandırır, doğru. İkinci vəziyyətdə Bakıda yay fəzli, doğru. Üçüncü vəziyyət isə cənub qütbində qütb gündüzləridir, bu da doğrudur. Sualımızın doğru cavabı B variantı olacaqdır. Növbəti 17-ci sual. X mantiqəsində obyektlərin kölgəsi cənub şərqə düşür günün vaxtını tə, tapın. Ee X mənseqəsində kölgə cənub-şərqə düşürsə, deməli cənub tropikindən cənubda yerləşən ölkədir və cənub-şərqə düşürsə, deməli günəş şimal-qərbdən vurur. Ee günəş də şərqdə çıxıb qərbdə baxdığı üçün deməli bu vaxt gün ortadan sonra olmalıdır və e, sualımızın doğru cavabı C variantı olacaq. 18-ci sualımıza baxırıq. 22 iyun günündə ABC məntəqələrində günəş şüalarını düşmə bucağına müvafiq ardıcıllıqla tapın deyilir. Diqqətlə baxsaq, A 40 dərəcə şimal enində yerləşir, yəni Bakı ilə eyni enlikdədir. 22-də Bakiyaya günəş şüalarının düşmə bucağı, yəni 40 dərəcəlik paralelə 73.5-dir. B-yə, yəni ekvatorda yerləşir, minimum düşmə bucağı 66.5 və 30 dərəcə cənub enliyinə isə 36.5 dərəcə olacaq. Sualımızın doğru cavabı D variantıdır. Növbəti 19. Yerin quru və su sahələrinin günəş şüalarını əks etdirməsi adlanır. Biz bilirik ki, günəş şüalarını əks etdirməsi albedo adlanır. A doğru cavabdır. Növbəti keçidallıq 20-ci suala. İqlim diaqramına aid olan əlamətləri tapın deyə soruşur bizdən. İqlim diaqramına aid olan fəsillər aydın bilinir. Bəli, təxminən orta enliiklərdə olduğu üçün fəsillər aydın görsənir. Bir doğru Günəş olan düşmə bulağı iş ilərzində kəskin dəyişir. Bəli, bunu da qeyd etmək olar. Kəskin dəyişir. İqlim tiplərinə bölünür. Bəli, bu da doğrudur. İlərzində iki hava kütləsi bir-birini əvəz edir. Xeyr. Avropa, Afrika, Asiyada geniş yer tutur. Xeyr. Yağıntı yalnız yağış halında düşür, qar şəklində də düşə bilər. 1 2 3 E variantı sualın doğru cavabıdır. Greenwich meridyanından keçməklə